Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış Çotaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalanın ən böyük kompleksi olan Alpaq yaşayış kompleksində. Yeni təmirdən çıxıb yaşayış olmayıb. Bura mənzilin giriş qapısıdır. Girişdən sağ tərəfdə mənzilin sanitar qovşağı yerləşir. Mənzilin sanitar qovşağı ayrı-ayrı. Həm sanitar qovşaqların, həm dəhlizin döşəməsi stipolla təchiz olunub. Solda mənzilin yataq otağı yerləşir. Geniş işıqlı mənzildir, 11 mərtəbəli yeni dikilmiş binanın 8-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 70 kvadrat metrdir. Tam yaşayışlı binada yerləşir, binada qaz, su, işıq fasiləsizdir, sürətli lifti var. Geniş həyət yanı sahəsi, böyük parkı var. Bura mənzilin qonaq otağıdır. Burada isə açıq eyvanı yerləşir. Alpaq yaşayış kompleksində yerləşir. Kompleks daxilində restoranlar, kafelər, uşaq əyləncə mərkəzi, idman kompleksi hər bir şey fəaliyyət göstərir. Burada mənzilin mətbəxi yerləşir. Mətbəxin döşəməsi stipolla təchiz olunub. Mənzilin sənədi MTQ-ya məxsus müqavilə sənədidir. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Sağ olun.